Salam dəyərli izləyicilər. 2 e, gün öncə 14 may imtahanı, yəni əvvəlki illərin buraxılışları olan, həmçinin e, dillərində dəyişiklik edən, yəni, yəni xarici dil, ingilis dili və başqa dil səsasən şagirdlərin imtahanı oldu. Həmin sualların, suallar izahını e, hamısını tapa bilməmişəm, sualların özünü hamısını tapa bilməmişəm. Sadəcə 20 dənə sualı tapa bilmişəm. Onun da təbii ki, yanlışlıqlar ola bilər. Siz rəy bölməsində qeyd edirsiniz. E, digər yoldaşlarınız da öyrənsin, düzəltsin. İndi başlayıb birinci sualdan. 1/2 - 1/3-ün kvadratı. Uşaqlar 1/2 - 1/3-ün kvadratına baxın. Yazaram. Ortam ayırdı yatıraram. 6 götürərəm. Eləyirəm 1-cini 6da 3, ixtisar gedəcək qalacaq 1/2. 1/3-də yazaram 6da 2. Bax bunun kvadratı. O Bu da bərabərdir. Məxrəcdə eyniləndə sürətlər çıxılır. Qalır üstəyə 2-də 1, bunun kvadratı reləcə 36 da 1. Cavab oldu 31 da 1. Eee, 1-nə isə şühal yazmışdı. Yəqin ki bu sual bu şəkildədir. Burada problem yoxdur. Sonra ikinci sual. Usta və fəhlə bircə də dəqiqə. Usta və fəhlə birlikdə 2200 detal hazırlayır. 75% detalı usta hazırlayarsa, neçə detal hazırlamış olar? Uşaqlar, 2200 detalın 75 faizi nə qədər usta hazırlayır da? Biz də neçə detal hazırladığını soruşuruq. Onda mən 2200-ü vururam 75-ə, bölərəm 100-ə, yəni 2200-ün 75%-ni tapıram. Bu 100-lə sıfırla ixtisar gedir. Qalır 22 vur 75. 22-ni də 75-ə vuranda ələyəcək e, 1500, 1650. Deməli 1650 dənə detalı usta hazırlayıb. Sonra 3. 130 ədədinin 30%-ni tap. Uşaqlar, aydın məsələ, ədədi faiz göstərən ədədə vurub 100-ə bölməy lazımdır. Bunlar bir-birindən ixtisar gedəcək. 3-ü 10-a vuranda eliyəcək 30 9. Sonra 4-cü sual. Bu 4-cü sualın bu şəkildə olub olmadığını əmin deyiləm, uşaqlar. E, tam dəyi deyə bilmərəm. Bunu hesablayacam, amma burada fərqli olsa, ədədlər, rəqəmlər fərqli olsa, onu rəy bölməsində qeyd edin. 16-nın kvadratı elə 256 çıxılsın 40 üzərinə el 25-in kvadratı elə 625. Amma uşaqlıq burada belə bir şey var. Bu 40-ı yazmaq olar 2 * 8 * 5. İki ifadənin cəminin kvadrat şəklinə gətirmək olar. Onda burada 16 yox, 16 yox. 8 və 5 olsa, 8 və 5 olsa belə. 8 və 5 olsa hə. Mən bunu 8 - 5-in kvadratı yaza bilərəm. Məndə bizdə də deyil. Mənə belə deyilib. E, yanlış ola bilər. Amma çox sadə bir şeydir. Nəmunə burda kiməsə problem olsun. Və salam. 256 ilə 625-i toplayaram. Əliyəcək. Deməli 800 81. Bundan da 40 çıxaram. Əliyəcək 841. Yenə deyirəm, uşaqlar, bu sual fərqli ola bilər və böyük ehtimalla fərqlidir, bu şəkildə deyil. Siz qeyd edirsiniz onu, rəydi. Sonra 5 x+7 kvadratı bərabərdir 16-ya. x+7-nin kvadratı bərabərdir 16-ya. Bizdən kökləri cəmini soruşur. Uşaqlar aydın məsələdir ki, hər tərəfdən kök alsam burada modulda çıxacaq. x+7 bərabər olacaq 4-ə. Aydın məsələdir ki, bir 4-ün kvadratı 16 eləyir, bir də -4-ün kvadratı 16 eləyir. Onda x+7-ni bir dəfə 4-ə bərabər eləyəcəm. x bərabər olacaq -3-ə. Bir dəfə də x + 7-ni bərabər eləyəndə -4-ə x də bərabər olacaq -11-ə. Bizdən də köklərin cəmini soruşurdu. Mənfi -3 + -11 eləyəcək -14. Sonra 6. Hansı ifadənin qüvvəti 3 olsa, cavab 64 olar. Yəni hansı ifadəni kuba yüksəldəsəm, cavab 64 olar. Şualar 16-nı kuba yüksəldəndə çox böyə ədədlər, 64-ü də həmişə 64 8-i kuba yüksəldəndə böyə ədədlər. 4-dür kubu məni 64-ü verir. 4-ü 3 dəfə öz özünə vuranda eləyir 64. Elə demə, cavab da nə olacaq? 4 olacaq. Sonra 7-ci sual. Deməli şovar 7-ci sualda belə bir dəyişəlil yazam yuxarıda. x üstü 6-da 5-lə işim yoxdur. Üzərinə gələrəm. x üstü 3-də 2-ni yazaram. qüvvət var ha. Baxın bu 3-də 2. Bunu səliqəli yazaq. 3/2. Bu 3/2-ni 6/4 yazaram. 6da 4 onsuz ixtisar gedəcək 3də 4 qalacaq da, düzdür? Aşağıını daşağılar ortaq məxrəc kimi 6-ya gətirəram, yazaram x^6da 3, 6-nın 2-ci ixtisar gedəcək 2də 1 qalacaq. x üzərində 6da 2. Bərabər. Yuxarıdan x üzərində 6da 4-ü çıxardaram mötərizənin qarşısına. Qalacaq x^6da 1 + 1 Aşağıdan da x üstü 6-da 2-ni çıxardıram mötərizənin qarşısına. Alacaq x üstü 6-da 1 + 1. Aydın məsələdir ki, uşaqlar, bunlar bir-birinə ixtisara gedəcək, bərabər olacaq. x üstü 6-da 4 bölünsün x üstü 6-da 2. Nisbətlər olanda da uşaqlar bilirik ki, qüvvətlər çıxılır, onda belə yazacağam x üzərində 6-da 4 - 6-da 2. Bu da bərabər olacaq. X üzərində 6 da 2-yə, o da x-a gedəcək qaldı. x üstü 1 və yaxud da belə də yaza bilərlər. 3-cü dərəcədən x hər ikisi doğru cavabdır. 8. Bu 8-ci sual uşaqlar, e, məncə nəsə e, problem var bu sualda. Çünki e, sualın şərti yenə mənə tam dəyməyib. Çarpaz vurub yazanda, çarpaz vurub yazanda görürəm ki, alınır 9a +6b = 4a + 10b. 4-ü sol tərəfə keçirir. 9a-dan çıxanda qalır 5a = 6b-ni də sağ tərəfə keçirib 10b-dən çıxanda qalır 4b. 5a = 4b. Məndən də a kvadrat + b kvadratın soruşur. Yəqin ki, burada a kvadrat + b kvadratın ən kiçik qiymətini soruşur bizdən. Onda mən a-nı 4 götürərəm, b-ni 5 götürərəm. Əngsi qiymətini soruşursa gətirib yazaram yerə, amma uşaqlar, tam dəqiq bilmirəm nəyi soruşur burada bizdə. A-nı yasam yerin olacaq 16, B-ni yasam yerin olacaq 25. Budu da bərabərdir 41-ə. Bunu da qeyd eləyəsi uşaqlar. Bu sual ümumiyyətlə bu şərtdə də belə olmuyada bilər, bilmirəm. Bir neçə fərdi, bir neçə nəfər yazmışdı, hərəsə fərqli-fərqli yazmışdı. Dəyi bir şey çıxara bilmədim. Sonra 9. X kvadrat Çıx, -y kvadrat soruşulur bizdən. Uşaqlar baxın bu ifadəni tərəf-tərəfə toplasam bu ifadəni tərəf-tərəfə toplasam olacaq. E, səhv eləmirəmsə burada 15 yox, 14 idi. Səhv eləmirəmsə 15 yox, 14 idi. Tərəf-tərəfə toplasam olacaq 3x y-lər bir-birini aparacaq, bərabər olacaq 30-a. x də bərabər oldu 10-a. İndi uşaqlar x-imiz 10dusa Gətir bax bu ifadədə yazıram yerinə. Lap elə bu ifadədə yazar yerinə. Onda olacaq 10 - y = 16-ya. Onda burada y = 10 - 16, yəni -6. y də bərabərdir -6-ya. İndi uşaqlar gətirib yerinə yazaq. X-imiz 10 idi, kvadratı oldu 100. -y-imiz -6 idi, kvadratı oldu 36. 100-dən 36 çıxanda qaldı 64. Cavabımız da oldu 64. Bu qədər. 15 10-cu sual. Bölünəni 15 dəfə azaldsaq, qismət 5 dəfə azaldsaq, bölünən necə dəyişər? İndi uşaqlar. Baxın. Tutaq ki, A mənim bölünənimdir, B mənim bölənimdir, C də mənim qismətimdə. Burada problem yoxdur. İndi keçdik. Deyir bölünəni 15 dəfə azaldıq, yəni A-nı 15 dəfə azaldıq, A bölünsün 15 bölünsün. Qisməti 5 dəfə azaldıq. Qisməti 5 dəfə azaldıq. Bu bəndişim yoxdur. Qisməti də 5 dəfə azaldım. Bölsə C bölünsün 5. Deyir ki, bölən necə dəyişə? Yəni B necə dəyişə? Mən əvvəlcə bax burdan B-ni tapsam. B bərabər olacaq nəyə? A bölünsün C-yə, düzdür? B bərabərdir A bölünsün C-yə. İndi gəl burdan B-ni tapaq. B burdan nəyə bərabərdir? Deməli, A bölünsün 15 bölünsün c bölünsün 5. Burdan 15 aşağı düşür, c də qalxır yuxarıya. Bax belə olacaq. 5a bölünsün 15c 5 ilə də bu getdi. Bərabər oldu nəyə? a bölünsün 3c-yə. İndi fikir verin, əvvəl a bölünsün c idi, indi a bölünsün 3c idi. Deməli bölən də 3 dəfə azalmalıdır. Bölən də 3 dəfə azalmalıdır. Cavab oldu, bölən 3 dəfə azalır. Olmalı idi. 11. Paralepipedin ölçülərini necə dəyişmək lazımdır ki, həcmi 64 dəfə artsın? Uşaqlar aydın məsələdir ki, bir də paralepipedə sürətdir. Aha. Baxın çağı, bu bizim paralepipedimiz. İndi düzə deyir ki, bunun ölçüləri necədir? Şəhər, məsələn, bunun üç tərəfi ölçüsü var: A-dır, B-dir, bir də C-dir. Və həcmi nəyə bərabərdir? A vur B vur C-yə. Deyir ki, ölçüləri necə dəyişmək lazımdır ki, həcm 64 dəfə artsın. Şuşalar, aydın məsələdir ki, 4 dəfə artırmaq lazımdır da. Bunu artırsam 4A olar, bunu artırsam 4B olar, bunu da artırsam 4C olar. Olacaq 64 dənə ABC. Əvvəl ABC idi, indi 64 dənə ABC-dir. Yəni 64 dəfə artır Deməli ölçülərini 4 dəfə artırmaq lazımdır. Və ya uşaqlar sualda 64 dəfə azalar soruşursa 4 dəfə azaltmaq lazımdır. Aydındır? Sonra 12. M çoxluğunu verib bizə AB 4 7 8, N çoxluğunu verib mənə B 4 8. M ilə N-in birləşməsini soruşur. Aydın məsələdir ki, M ilə N-in uşaqlar eyni olan elementlərdən bir dənə götürəcək, fərqli olan bütün elementləri götürəcək. A-nı götürdük. B-ni götürdüm. 4 hər ikisində var, bir dənəsini götürdüm. 7 birinci də var, götürdüm. 8 ikinci də var, götürdüm. Sü. Uşaqlar, elə M -nin ilə N-in birləşməsi bərabərdir elə M çoxluğuna. Niyə görə? Çünki N M-in alt çoxluğudur. Və salamədə birləşməsi də olacağına. Əgər bizdən N soruşursa, M ilə N-in birləşməsindəki elementlərin sayı bu də olacaq 5. İndi hansının soruşdu? Ə birləşməsinin soruşdu cavab budur. Sayının soruşdu cavab 5-dir. Sonra 13. A+B cəminin ən böyük qiymətini tapın. İndi uşaqlar. Əgər B A-dan kiçikdirsə, o da 11-dən kiçikdirsə və ən böyüğünü soruşursa, mən məcburam ki, bunlar get-getə kiçiləcək də, -11-dən kiçik ədədlər, daha da mənfi ədədlərdir. Modulları böyük olur, amma özləri kiçik olur. Onda uşaqlar, ən böyük qiymətini soruşsa, mən bunların ən kiçik qiymətini götürməliyəm. Onda nə edirəm? A-nı götürərəm -12, B-ni götürərəm -13. Çünki mənfi -13, -12-dən kiçikdir, -12 də -1-dən kiçikdir. Ən böyük soruşduğuna görə məcburam bunu götürürəm. Mənə deyir A+B-ni tap, olacaq nə? Mənfi -25. Onlar cəmlədim oldu -25. Suallı şərti biraz dəyişik ola bilər, onu da qeyd edəyərsiz. 14-cı sual. Bizə deyir ki, R 3-dür kiçiydə. Yəni bax bu məsafə 3-dür. Sonra sildiyini verib 9. Bax burada 9dur. Yəni uşaqlar bu 3ü burdan silirəm. Bütöv məsafə 12dir. Bütöv məsafə 12dir. Sonra mənə deyir ki, çevrələr arasındakı ən qısa məsafə. Uşaqlar bu sualın şərhitində tam bilmədim. Bunun dəhəli lazımdı. İki cavabın ikisini də deyəcəm. Baxın bunu birləşdirərəm. Bir də bunu bura hündürlüyü endirərəm. Uşaqlar aydın məsələdir ki, böyük çevrənin radiusu 5dir. Bax bu məsafə oldu 5 bütöv doldu 12. Pifagor teoreminlə də bax buranı taparam, bütöv məsafəni taparam. Olacaq 12-nin kvadratı + 5-in kvadratı bərabərdir. Bura bir x desəm, x-in kvadratına olacaq 100 144 + 25 = x kvadrat. 169 = x kvadrat. x də bərabərdir 13-ə. Yəni uşaqlar, indi bütöv məsafə 13-dür. Əgər məndən, baxın indi qeyd eləyirəm, Çevrələr arasında məsafə soruşursa, bütöv 13 tapışmaq 13. Çevrələr arasında məsafəni soruşsa, bax mən bu balaca 3-lə, bu radius 3-dür də. Bu 5-i çıxmalıyam, 8. Bura qalacaq 5. Aralarındakı məsafə 5-dir. Əgər yox, eee, mərkəzlər arasındakı məsafəni soruşsa, yəni burdan burana. Onda cavab olacaq 13. Aydındır? Çevrələr arasındakı məsafəni soruşacaqsa, cavab olacaq 5. Mərkəzlərin arasındakı məsafəni soruşacaqsa, olacaq 13. 15. Deməli, DE paralleldir AB-yə. Aha, yəni tam böləndir. Tam bölən desə, uşaqlar, baxın bura 1 alfa deyərəm, bura 1 alfa deyərəm. Və DE paralleldir AB-yə. Uşaqlar, DE AB-yə paralleldirsə, bura 15dirsə, onda bura da 15 olacaq. Niyə görə? Çünki tarpaz bucaqlardır. Onda alfanı 15 tapdımsa, Hətta bunları sizlər amma tut. Bura 15-dirsə, onda bura da 15-dir, çünki təm bölən idi. Uşaqlar, onda bütün bucaq neçə dərəcə oldu? 30 dərəcədir. Onda bu bucaq da 30 dərəcədir. Çünki paraleldir, daxili bir tərəfli bucaqlardır. E, daha doğrusu uyğun bucaqlardır. Hə. İndi uşaqlar, baxın bu üç, ADE üçbucağına, üçbucaq ADE üçbucağı. Üç uşaqlar, bərabər yanıldı da, çünki bu bucağı bərabərdir, bu bucağa bərabərdir. Onda bura da oldu 5. Məndə də CD-nin sahəsini soruşur. Uşaqlar üçbucağın sahəsi də bərabər idi. A B sinus alfa bölü 3 o da bərabərdir. Bir tərəfim 8-dir, bir tərəfim 5-dir, bucağım da sinus 30-dur. Sinus 30-dur bölünsün 2. Bundan bu getdi qaldı 4 * 5 = 20. 20 vurulsun sinus 30-un da qiyməti 1/2-dir. Cavab aldı 10. Sonra 16 16 Deməli, nA = 24-ə, nB = 12-yə, A ilə B-nin kəsişməsi də bərabər 6-ya. Əvvəldə gəl e, belə bir diaqram çəkək. Buna A deyək, buna da B deyək. İndi deyir ki, A-nın elementlərinin sayı 24, B-nin 12-dir. Kəsişməsi 6-dır. Kəsişmə 6-dır. Cavab mən bura yazaram 6. İndi A-nın elementlərinin sayı 24-dür. Onda bura 18 qalır da. Toplamda 24 olmalıdır. B-də 12-dir. Onda bura da 6 qalır. İndi mənə deyir ki, A nam B-nin birləşməsindən götürülmüş element. A nam B-nin birləşməsindəki elementlər hamısını cəmləyirəm. 18-lə 6-nı cəmləyirəm 24. 24-lə də 6-nı cəmləyirəm 30. Onda P ehtimalımız bərabər olacaq. Bütün hallarının sayı nə qədərdir? 30. Yəni 30 dənə elementdən birini seçirəm. Deyirik ki, bunun kəsişməsindəçi olması ehtimalı. Kəsişməsində nə qədər element var? 6 dənə. 30-dan 6 ola bilər. Olacaq bu da 5/1. Deməli ehtimal oldu 5/1. Sonra 17 Üçzəhanın bir daxili bucağı 90 düzbucaqlı üçbucaqdır. Bir daxili bucağı İt bucağı 55-dir. Digərini soruşur uşaqlar. Aydın məsələsidir ki, üçzəhanın daxili bucaqlarının cəmi 180-dir. Alfa + 55 + 90 = 180-a. Alfa = 180-dan çıxaram 90-ı, bir də çıxaram 55-i. Alfa da bərabər 90-dan 55 90 çıxanda qalır 90, 90-dan da 55 çıxanda qalır 35. Deməli bucağım oldu 35. Uşaqlar ümumiyyətlə yadınızda saxlayın, düzbucaqlı üçbucağın düz iti bucaqların cəmi, yəni alfa + 55 bərabər olur 90-a. Buradan da alfa bərabərə 35 birbaşa belə də tapa bilərdik. 18. D düz xəttindən neçə şuallar? Uşaqlar. Eee bəzi uşaqlar demişdi ki, burada 1 D nöqtəsi də var. Bəzi uşaqlar demişdi ki, D nöqtəsi yoxdur. D düz xəttin nəzərdə tutub. İndi uşaqlar, əgər 2 nöqtə varsa A-nı B. Hər nöqtədən 2 dənə şuə çıxır. Biri bu istiqamətdə, biri bu istiqamətdə. B-dən də iki dənə şuə çıxır. Biri bu istiqamətdə, biri bu istiqamətdə. Ümumiyyətlə uşaqların sayı düz xətt üzərində 2-nin düsturu ilə tapılır. Əgər 2 nöqtə varsa 4 dənə şuə var. Əgər yox D nöqtəsi də bunun üzərində idisə, onda uşaqlar Dədən də 2 də dənə çıxacaqdı. 2 ilə qovılacaq da 6 dənə şoğ. İndi baxın, əgər 2 nöqtə var idisə 4 şoğdur, cavab 3 nöqtə var idisə 6 şoğdur. Tamam. 19 bərabərsizini həll edelim. Şoğ bərabərsizini həll edim. Məncə bütün tərəfləri 3-ə vuraram ki, kəsrdən canım qurtulsun. 3-ə vursam olacaq 6x üzərinə gəl. Olacaq x böyükdür 3-ə vurdum oldu 21. Sonra olacaq 7x bəüyükdür 21-dən. Hər tərəfi 7-yə bölsəm x bəüyükdür 3-dən. Və salam oldu nə? 3-dən müsbət sonsuzluğa cavabımız. Sonra 20. 4 - x = m - 1. M-in hansı qiymətlərində kökü mənfi olur? Şurala kökü tapanda biz nə yığdıq? X-i axtardıq. Gəlin x-i tapaq. Burdan e, x-i sağ tərəfə m - 1-i sol tərəfə keçirdirəm. Onda bel olacaq. x bərabər olacaq 4 - m + 1. Onda x bərabər olacaq. 4-lə 1-i toplayıram, onlar 5 - m-ə. Onda mənim köküm 5 - m-dir -də, də. Mənə deyir ki, kök mənfi olar. Onda 5 - m-i kiçik eləyirəm 0-da məsələn. Onda burdan m > 5 alınır. Əslində m sağ tərəfə keçəndə belə olacaqdır uşaqlar. m kiçik, < 5 < m-lə. Bu da m > 5 deməkdir. m-nin deməliyi 5-dən Demə 5-dən müsbət sonsuzluq qiymətlərində. Təbii ki, burada rəqəmlər falan dəyişik ola bilər, fərq yoxdur, uşaqlar, eyni proses eləyəsiz. Uşaqlar, məndə sadəcə 20 dənə sual var. Yerdə qalan 5 e, sual yoxdur. Siz onu rəylərdə qeyd eləyərsiz, uşaqlar, yadlarınıza düşənlər, e, digər uşaqlar da görsün, öyrənsin. Sağ olun, hər birinizə uğurlar.